Tanınmış aktyor, senarist Kənan Yusifov kimdir? Onun haqqında heç yerdə eşitmədiyiniz faktlar. Kənan Yusifov 1987-ci il avqustun 13-də anadan olub. Şir bürcündəndir, 34 yaşı var. Atası şəhid komandir Elxan Bayandurov oğlu Yusifovun oğludur. 1-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olub. O Füzuli və Qaraqay uğrunda qəhrəmanlıqla döyüşüb. Azərbaycan bayrağı ordeni ilə təltib olunub. Qəhrəmanımızın anasının da qəbri Füzulidə yerləşir, Füzulinin Qovanlı kəndində. Orta təhsilini Xətai rayonu Allahverdi Xəlilov adına 263 nömrəli məktəbdə alıb. İlk dəfə məktəb baxdı Sevir tamaşasında balaş rolunu oynayıb. Məktəbdə Cəfər Cabbarlının yubileyi keçiriləndə isə ilk dəfə efirə çıxıb. Məktəbi bitirdikdən sonra müəyyən səbəblərə görə sənədlərini İncə Sənət Universitetinə verə bilməyib. 2 il tibb universitetinə hazırlaşıb və nəticədə Təfəkkür Universitetinin Tibbi Biologiya fakültəsinə qəbul olub. 1-ci kursda oxuyanda Ali Təsir Müəssisəsinin KVEN komandası yaranıb və bu sahədə olan marağından dolayı komandaya qoşulub. Müəyyən müddət sonra anlayıb ki, bu uşaqlıq arzusu deyil, istedaddır. O, ssenaristlik və aktyorluqla məşğul olur. Hər iki peşi ilə eyni səviyyədə məşğul olmağa çalışır. İki başlı şov qrupunun və Xəzər televiziyasında fəaliyyət göstərən qələm ssenarist qrupunun üzvü olub. Standup Baku layihəsində standaplarda çıxış edib. Hazırda Senart Production-un təsisçisi və rəhbəridir. Video Zaver YouTube kanalının baş redaktorudur. Dublar vadisi Potuda aktyor Qaynana 2-də ssenari müəllifi və aktyor, Aramızda qalsının ssenari müəllifi, Bir ailəm var ssenari müəllifi, aktyor, Həyat sən nə qədər və sən ssenari müəllifi, Taksi parkı ssenari müəllifi, Cırtdan və sehrli xaladda ssenari müəllifi, Mahmud baba da aktyor, Hoqqada ssenari müəllifi, Qız qaçırtmada ssenari müəllifi, Ailə canlıda ssenari müəllifi, Ağ tükdə ssenari müəllifi, Qız qaçırtma 2-də aktyor 5 saat əvvəldə Ssenari müəllifi Cırtdan və Sehrli xaladda ssenari müəllifi Qız qaçırtma 3-də aktyor Xalqın evində ssenari müəllifidir.